Çində səfərdə olan İqtisadiyyat Naziri Azərbaycan-Çin Hökumətlərarası Ticarət-İqtisadi Əməkdaşlıq Komissiyasının həmsədri Şahin Mustafayevin rəhbərlik etdiyi nümayəndə heyəti bir sıra görüşlər keçirib. Çin Dəmir Yolları Korporasiyasının rəhbəri Lu Dongfu ilə görüşdə Nazir Şahin Mustafayev Azərbaycan-Çin əlaqələrinin uğurla inkişaf etdiyini, Azərbaycan və Çin dövlət başçılarının siyasi iradəsinin ölkələrimiz arasında əməkdaşlığın genişlənməsində önəmini vurğulayıb. Qeyd olunub ki, iki ölkə arasında siyasi münasibətlərin yüksək səviyyədə olması iqtisadi əməkdaşlığın, o cümlədən nəqliyyat-tranzit sahəsində əlaqələrin genişləndirilməsinə müsbət töhfəsini verir. Çin Dəmir Yolları Korporasiyasının rəhbəri Lu Dongfu, İpək yolu üzərində yerləşən Azərbaycanın son illər hərtərəfli inkişafını vurğulayıb, kəmər və yol strategiyası çərçivəsində ölkəmizlə əlaqələrin genişləndiyini qeyd edib. Görüşdə Azərbaycan tərəfindən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev, Azərbaycanın Çindəki səfiri Əkrəm Zeynallı və digər şəxslər iştirak ediblər. Xəyalə Məmmədova, Şahin Cəfərov, Ümmət Məmmədov, AzərTaç, Şanxay.